Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Mayın 11-i ve 12-sinde Ermənistan Silahlı Qüvvələrinin Basarkeçər rayonundakı bölmeleri tərəfindən Azərbaycan ordusunun Kəlbəcər rayonu ərazisindəki bir neçə mövqeyinə qarşı müxtəlif istiqamətlərdən zərbə puaları tədbiq edilib. Bu barədə Oxu24.com-a Müdafiə Nazirliyindən bildirilib. Bölmələrimiz tərəfindən hava hədəfləri vaxtında aşkar edilib və radioelektron mübarizə vasitələrinin tədbiqi nəticəsində onlar hədəfə çatmazdan zərərsizləşdirilib. Təqdim olunan fotomateriallarda zərbə puallarının qalıqları əks olunur.